Nə qədər ev işi deyirsiniz görüm, bircə bu pəncərəni silməyim də. Hər dəfə pəncərə siləndə elə qorxuram, elə həyəcan keçirdirəm ki, elə bilirəm bu dəqiqə yer ayağımın altından qaçacaq, yıxılacam yerə. Bax elə bu hündürlük qorxusu ilə hər dəfə başı az qala göyə dəyən uca şüşə binaları görəndə öz-özümə deyirəm ki, görəsən bu şüşələri kim silib təmizləyir? Qorxmurlar ki, yıxılarlar. Şəxsən mənə dünyanı da versələr bu işi görə bilmərəm. Amma özünü riskə atıb həmin hündür binaların şüşələrini həvəslə silən maqilar var. Mən hündürlüyə uşaqlıqdan həvəsim var idi. İllər keçdi, əskərliyə getdim. Əskərlikdə xüsusi təyinatlı qüvvələrə düşdüm. Orada bizdə helikopterlərdən iniş olurdu. Daha da marağım yarandı iplə erişməm. Sonra aeroportda işə cəldim aşbazlığa. O işimi sevmirdim. Daha çox yəni, yenə adrenalin, yenə iplə işləməyə çalışmaq istədim. Oradan keçdim, özümü doğrultdum. Belə mənim kariyeram başladı. Təsəvvür edin, siz hansısa bir kafedə oturub çay içirsiniz. Qəfil pəncərədə bir adam peyda olur. Lap elə hörümçək adam kimi. Həmən an insanların verdiyi reaksiyalar maraqlıdır, elə deyilmi? Bizdə maraqlı hadisələr olur, hansı ki, yəni pəncərədən içərdən bizi görənlər təəccüblə baxır, şəkil çəkdirmək istəyənlər olur. Bəzən keçən dəfə biz işdə işləyən də 22-ci mərtəbədə balkon idi, düşdü ora, montaj işi görürdü. O xala çıxdı bizə oradan, dedi ki, bəs abala düşərsən, bəs düş aşağı da. Sonra biz xalaya anlattığı bəs ipdəyik biz, yəni xalana rahat olma. Xaladan fərqli olaraq uşaqlar bizi görəndə pəncərə bizə toxunmaq istəyirlər, əllərini şüşəyə vururlar ki, bizə toxunmaq istəyirlər. Təəssüf ki, bağlanmır onlarda. Biz də onlarla sağollaşıb enişi aşağı edirik. Nə qədər əyləncəli və maraqlı görünsə də, bu işin çətin tərəfləri də var. Uzun müddət ipdən asılı vəziyyətdə iş görmək sizə asan gəlməsin. Yerdən neçə metr yüksəklikdə bir işi icra etmək üçün həm səbirli, həm də çox diqqətli olmaq lazımdır. Balacalıqdan hündürlüyə həvəsim var idi, adrenalinə həvəsim var idi. Yəni, hündürlüyü qorxu nədir bilmədim. Yəni, bu işin maraqlı tərəfləri kimi də riskli tərəfləri var, hansı ki, ipdə olan zaman küləyin sərt əsməsi, iplərin aşağıda dolaşması və enmə mümkünsüzləşir. Məsəl üçün, keçən dəfə biz eniş etməyə başlayan zaman 36-cı mərtəbədən mülayim hava idi. 29-cu mərtəbəyə çatanda asta-asta küləy əsirdi və biz qərara gəldik ki, düşə aşağı. 22-ci, 23-cü mərtəbəyə çatanda küləy daha da sərt oldu, bizim iplərimizi dolaşdırdı. Yəni, öz işinə peşəkarcasına yanaşırsa, o işdə nə xəta olar, nə bir qəza halı olar. Yəni, hamıza uğurlar.